Bugün Adalıların qonağı Azərbaycan Simfonik Baş Orkestrinin dirijoru, Münhen Yeni Filarmoniyasının baş dirijoru və Azərbaycan Dövlət Kamera Orkestrinin dirijoru əməkdar artist Fuad İbrahimovdur. Xoş gəlmisiniz Fuad bəy. Biz çox şadıq sizi məktəbimizdə görməyə. İstəyirsiniz vaxt itirmədən suallarımıza başlayaq. Mən də sizi salamlayıram. Çox sağ olun dəvətinizə görə. Axırı ki baş tutdu. Sizcə anadan olduğunuz şəhərin bugün əməkdar artist olmağınızda böyük bir rolu varmı? Bəli, var. Mən bu haqda dəfələrlə düşünmüşəm ki, görən Şuşada anadan olmasaydım, mən olardım yoxsa yox. Və demək olar ki, əminliklə cavab verə bilərəm ki, yox. Mən başqa bir insan olardım. Əlbəttə, bu musiqi sahəsində bu qədər nailiyyətlərim olmazdı bəlkə də. Ümumiyyətlə, sualın cavabı niyə məhz Şuşadan olan insanların bu mədəniyyətə bu dərəcədə bağlılığı möhkəmdir, cavabını tapa bilmirəm, tapmaq olmur. Bəlkə suyundan, bəlkə havasından, bəlkə Şuşanın yerləşdiyi yüksəklikdən, göylərə daha yaxın olmağından bilmirəm. Amma həqiqətən də düşünürəm ki, bağlılıq var. Köln Ali Musiqi Məktəbinin həyatınızda rolu nədən ibarətdir? Bilirsiniz, bu haqda da mən bir çox vaxt düşünmüşəm və hər dəfə belə bir fikrə gəlmişəm ki, tək məktəbin rolu olmayıb. Məncə insanın yetişməsində bir fikir, deməli, düzgünlüyündə və s. və ilaxır. Bunda dünya görüş çox mühüm rol oynayır və Kölndə oxuduğum ərəfədə, təhsil aldığım ərəfədə məhz ətrafda gördüklərim mənə daha çox bilik verib. O da bəlkə mənim həddindən artıq çox böyük maraq, hər şeyə, hər sahəyə marağım olmağından irəli gəlib. Amma sualınızın cavabını tam dəqiq vermək üçün demək istəyirəm ki, tək musiqi məktəbinin təsiri yox, hətta Kölnün və ümumiyyətlə Almaniyanın təsiri çox böyük olub. Bu bəlkə də ən çox onunla əlaqədardır ki, bildiyiniz kimi Almaniyanın musiqi tarixi çox zəngindir. Ona görə həmin ora o dərəcədə yaxın olmaqla musiqi biliyin artırması paralel olaraq mənə elə gəlir, baş tutur. Orkestra rəhbərlik etdikdə hansı çətinliklərlə qarşılaşırsınız? Çox, həddindən artıq çox. Yəni bu, bilirsiniz, orkestr canlı instrumentdir, insanlardır, bilikli insanlardır. Bir çoxları hətta yaşca böyükdür. İndi bir də insan, dirijor daha doğrusu orkestrla, bir çox orkestrlarla işləyir, fərqli ölkələrdə. Bu o deməkdir ki, fərqli mentalitetlə üzləşir, fərqli tradisiyalarla üzləşir, Ona görə çətinliklər əlbəttə hər zaman ortaya gəlir və bunları sadalamaq. Misal üçün deyək, əsas məsələ odur ki, bəstəkarın yazdığı musiqini çalışasan olduğu kimi dinləyicilərə çatdırmaq. Olduğu kimi də nədir? Sual işarəsi yaranır. Çünki misal üçün Beethoven'dən ən azından mənim və məndən biraz yaşlı insanların ünsiyyəti olmuyor. Biz bunları kitabdan öyrənə bilərdik, hansısa söhbətlərdən eşidə bilərdik ki, onun yazdığı musiqidə nələr baş verib. Misal üçün yazdığı ərəfədə hansı hava şəraiti olub, hansı əhval-ruhiyyəsi olub və s. Yəni bunların hamısını
dərk eləyib, bunların hamısını bilib, o ərəfənin tarixini öyrənəndən sonra bir fikrə gəlirsən və bu fikri orkestrla, musiqiçilərlə yüksək səviyyədə hazırlamaq üçün dil tapmaq lazımdır. Bilirsiniz, hər gün insanın fərqli əhval-ruhiyyəsi ola bilər və orkestrdə bir çox insandır, 80 nəfər, 100 nəfər və daha çox. Və onlarla düzgün ünsiyyət qurmaq bu bir çətinliklərdən biridir. Və ümumiyyətlə belə bir fikir var ki, dirijor ilk 10 dəqiqə ərzində orkestri ya özünə inandırır, ya da uduzur. Və uduzanda da ilk növbədə musiqi zədə alır. Sizi bu yolda ən çox dəstəkləyən kimdir? Heydər Əliyev Fondu. Mənim demək olar ki, həyatımda bu mötəbər, bu gözəl fond olmasaydı, həqiqətən mən bugün heç sizlə burada oturub söhbət eləməzdik və yaxud da eləsəydik, söhbətimiz tam fərqli alınardı. Ən azından bu nailiyyətlərdən mən danışa bilməzdim. Çünki bildiyiniz kimi, mən Şuşadan bir çoxları kimi 92-ci ildə məcburi köçkün oldum. Hər şeyimizi itirdik, gəldik bura. Əlbəttə, mənim xaricdə dərs təhsil almağım nəinki qeyri-mümkün idi, heç belə xəyallarımızda yox idi. 90-cı illər çox çətin zaman idi və əlbəttə ki, xaricdə bugünkü kimi, misal üçün, bugün indi bir çox şərait var, insanlar hansısa proqram üzərində gedib oxuya bilir və s. Amma o vaxt bu imkan heç yox idi. Ona görə həyatımda çox böyük rol oynadı Heydər Əliyev Fondu, Mehriban xanım və bugün də həqiqətən sevinərək deyirəm ki, Bakıdayam və çalışıram bütün biliklərimi gənc nəsillə bölüşməyə. Bugünə qədər saysız-hesabsız çoxlu festivallarda, konsertlərdə iştirak etmişsiniz. Bunların arasında hansı sizi ən çox həyəcanlandırdı? Mənə elə gəlir, bu sualın cavabını siz artıq özünüz bilirsiniz. Əlbəttə. Əlbəttə. Yəni bu festival, ümumiyyətlə bu an olmasaydı, mən indi sizin sualınıza çox çətinliklə cavab verərdim. Çünki həqiqətən həddindən artıq çox festivallarda, çoxlu konsertlərdə, bir çox ölkələrdə olmuşam və sualınıza düşünərək bəlkə də yarım saat cavab verməli olardım, amma belə çox sadə cavabdır. Xarı Bülbül festivalı və orada mən o qədər həyəcanlıydım ki, hətta indi səsimdən də duydunuz. Heç vaxt, bilirsiniz, o həyəcan da o həyəcan deyil idi ki, mən bacaracağam bu konserti aparmaq. Yox, tam fərqli bir his idi. Fikrət Əmirovun Azərbaycan Kapriçosunu dəfələrlə ifa eləmişdim, amma o səhnəyə çıxmamışdan öncə daha doğrusu elə bir halda idim ki, heç söz tapmırdım özümü sakitləşdirməyə. Amma çox gözəl festival keçdi həddindən artıq. Dirijor olmasaydınız, pilot olardınız mı? Bəli, 100%. Mən hətta bir ərəfə 2013-cü il idi, yox, 2012-ci il idi. Düşünürdüm ki, qoyun bu musiqini kənara, gedim aviasiyaya. Yəni, istəyim, vurğum o qədər çoxdur ki, hətta indi də ki, bu fikir mənə bütün vaxtı müşahidə edir. Yəni, düzdür, musiqini heç bir zaman buraxmaram, amma pilot olmaq arzum hələ də içərimdə coşur, daşır. Belə bir söz vardır ki, deyirlər, musiqi ağlayanda bütün bəşəriyyət, təbiət ağlayır sanki onunla bərabər. Sizcə indi bizim Azərbaycan musiqisi necə hisslər keçirir? Ümumiyyətlə, baxın, bizdə demək olar ki, 4 fəslin 4-ü də, yaxşı, qış fəslini biraz qoyaq kənara, amma o da var idi. İndi bu dünyada qlobal prosesdir, ola bilər onun təsiridir ki, Bakıda biraz az qış olur, amma 4 fəslin 4-ü də yeməklərimiz, dağ, quru ərazi, abşuran ərazi və s. Yəni, yaşıllıq, hər şey var Azərbaycanda, düzdür.
Və bunların hamısı həqiqətən şişirtmədən deyirəm, musiqimizdə də öz əksini tapıb. Yəni musiqimiz hər bir hissi yaşadır insana və mən bunu xaricdə daha çox gördüm. Misal üçün Almaniyada bilirsiniz, insanlar daha təmkinli olurlar. Yəni öz emosiyalarını çox açıq göstərmirlər. Amma bizim musiqi orada səslənəndə həqiqətən tam fərqli bir alqış hissləri eşidilir. Yəni alqış səsi eşidilir. Tam fərqli sözlər konsertdən sonra deyilir. Və bunların hamısı onu göstərir ki, insanlar həqiqətən dərin hisslər yaşayırlar. Fikrət Əmirovun Azərbaycan Kapriçosunda, tək o Kapriçoda demək olar ki, bizim bütün tariximiz var. Həm sevinç, həm kədər, həm döyüş, həm şənlik və s. və ilaxır. Yəni bu nə qədər möhtəşəm bir hissdir, təsəvvürə gətirin. Şurada frak geyinib konsert vermək sizin arzunuz idi və siz bunu gerçəklərdiniz. O anlarda siz ən çox nə hiss edirdiniz? Nəyi inirdim? O anlarda siz ən çox nə hiss edirdiniz? Nə hiss edirdim? Açığını deyim, insan sevincdən keyir, belə bir hiss bəlkə yaşamısınız. Mən o anda keymişdim, sevinç hissindən. Yəni, bilmirdim mən hardayam. Bilirdim hardayam, amma elə bir hisslər yaşayırdım ki, mən artıq nəsə fikirləşməyə məndə demək olar ki, hal qalmamışdır. Yəni göyün 7-ci qatındaydım, tam açıq desək. Deyilir, sözün musiqiyə hər zaman ehtiyacı var. Bəs musiqinin nəyə ehtiyacı var? Musiqinin səmimiliyə, musiqinin peşəkarlığa, musiqinin biliyə ehtiyacı var. Səmimilik, peşəkarlıq, bilik çox vacibdir, həddindən artıq. Bir çox şey, tərbiyədə vacibdir musiqini ifa eləmək üçün. Yəni, insanın daxili dünyası musiqini ya yaxşı edə bilər, ya da korlaya bilər. Ona görə inkişaf etmək lazımdır musiqi üçün daima. Sizin növbəti planlarınız nədən ibarətdir? Yəni, ümumi desək, çox istərdim ki, bizim musiqi mədəniyyətimiz hansı ki, çox zəngindir, bayaq vurğuladığım kimi, istərdim, yəni planlarım belədir ki, gələcəkdə həmin zəngin mədəniyyətimizi daha da yüksəkliklərə qaldırmaq. Bunun üçün çox şeylər edilməlidir. Əsasən də gənc nəsillər və bu fürsətdən istifadə edib hər bir gənc oxuculara, oxuyanlara üzümü tutub demək istəyirəm ki, bizim musiqi mədəniyyətini ikinci plana qoymasınlar. Klassik musiqimizi, teatrımızı, filmlərimizi, yəni bunlar hamısı bizi dünyada yüksək tutan bir məqamlardır və istəməzdim ki, gələcəkdə sadə bir, necə deyim, kliplər, sadə musiqilər bizi dünyaya tanıtsın pis tərəfdən. Və planlarım belədir ki, əlimdən gələni etmək və bizim musiqini həmişə yüksəklikdə tutmaq. Əlbəttə, buna əlavə eləyə bilərəm ki, konsertlərimiz inşallah Qarabağda baş tutsun. Bir çox musiqiçilər, dünya şöhrətli musiqiçilər gəlib o gözəl güşələri görsün. Yəni bunlar hamısı tam normal bir istəkdir, plandır. Ona görə bunların hamısını vurğulamaq yəqin ki, vaxtınızı alaram, amma bəli, sadəcə belə. Bu qədər. Çox sağ olun. Siz sağ olun, xoşdur, təşəkkür edirəm.
Çox xoşdur. Təşəkkür edirəm və ümidvaram ki, bu söhbətimiz bütün oxuyucular üçün bir gözəl başlanğıc olacaq ki, daha da musiqimizi sevsinlər və diqqət yetirsinlər, konsertlərə gəlsinlər. Çox vacibdir əslində. Çox istərdim ki, ümumiyyətlə bizdə bu mədəniyyət yenidən yaransın. Konsertlərə getmək, maraqlanmaq, ITX-də baxmaq, operada nə gedir, filarmoniyada nə gedir və s. Yəni onun heç bir ziyanı ola bilməz. Ən pis nə baş verə bilər? Konsertdə yuxu apardı. O da normaldır. Yəni o yatsa da insan yenə də musiqi beyninə işləyir və o öz əksini tapacaq sonra. Nəinki telefon və yaxud lazımsız şeylər. Təşəkkür edirəm. Çox sağ olun.